Yükünüz hər zaman daşınabilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. İstər böyüklərdə, istər uşaqlarda baş ağrıları iki böyük qrupa ayrılır. Birincili və ikincili baş ağrıları. Birincili baş ağrıları bu migren, gərginlik tipi və daha nadir də olsa görülən soyuq havaya bağlı olan baş ağrısı, idmana bağlı baş ağrısı və s. kimi çoxlu növləri vardır. İkincili baş ağrılarının isə adətən altda yatan bir səbəbi vardır. Bunlar hidrosefaliya ola bilər, beyin şişləri və ya beynə qan sızma və ya pseudotumor cerebri dediğimiz bir vəziyyət var, onunla əlaqəli ola bilər. Ümumiyyətlə, baş ağrılarının yaranma səbəbinə görə, yəni etiologiyasına görə əsasən 4 böyük qrupa ayrılırlar. Birinci qrup kəskin baş ağrılarıdır. Kəskin baş ağrıları daha çox yuxarı tənəffüs yolları infeksiyalarından sonra meydana çıxan baş ağrılarıdır. Bunlar içində ən çox rast gəlinən sinusitlərdir. Viral infeksiyalardan sonra adətən 10 gün sonra meydana çıxan kəskin baş ağrılarıdır. İkinci qrup isə kəskin təkrarlayıcı baş ağrılar. Yəni, baş ağrı kəskin dövrdə tutur, lakin daha sonra, məsələn, səhərsi günü sanki heç baş ağrısı olmamış kimi baş ağrısız dönəmlər olur. Yəni, periodlarla baş ağrıları təkrarlanır. Bu qrupa isə daha çox migren baş ağrısını və bəzən gərginlik tipli baş ağrısını misal çəkmək olar. Üçüncü qrup isə xroniki ilərləyici olmayan baş ağrılarıdır. Bu qrupda daha çox xroniki migren və xroniki gərginlik tipi baş ağrılarına əlavə edirik. Bu qrupda baş ağrılarında, yəni baş ağrıları günün müəyyən saatlarında olur, ancaq baş ağrının tezliyində və şiddətində bir artım müşahidə olunmur və adətən ayın 15 günündən çox davam edən baş ağrılarına biz artıq xroniki baş ağrıları deyə adlandırırıq və dördüncü qrup isə xroniki ilərləyici baş ağrılarıdır. Xroniki ilərləyici baş ağrıları isə bunlar bizim daha çox narahatçılığa səbəb olan baş ağrı tipləridir. Bu baş ağrıları günü gündən baş ağrının şiddətində artma olur. Yəni xəstə hər gün baş ağrısının daha da şiddətli olduğunu bildirir və bu zaman ikincili əlamətlər də baş ağrıya bərabərində görülə bilər. Bunlar qusma, ürək bulanma, yerişin pozulması, diqqətin pozulması və s. kimi başqa nevroloji simptomlarla özünü göstərə bilər. Bu tip baş ağrıları daha çox altda yatan bir səbəbə bağlı olan baş ağrılarıdır. Daha çox beyin şişlərində, anevrizmalarda, qan sızmalarda, bu kimi hallarda meydana çıxan baş ağrılarıdır. Bu və bu kimi məlumatları əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.